Mənim Fərəzova Maysənə Məlik qızı. Bacım Abiyeva Zabitə Məlik qızı. Bacım Axtardan. 78-ci ildə ailə qurub. 4 qız anası olub. Sonra bir dənə oğlu oldu. Gəldi əvvəl bacımın uşaqlarını bir dənə apardı. Sonra gəldi bacımın özünü apardı. 2000-ci ildə Svirlovski Nijni Tagil apardı. 2000-ci ildə. 2002-də bacımın qızı Nərimin, Abiyeva Nərimin Abdullah qızından xəbər gəldi. Məktub yazıb göndərmişdi ki, mənim üstümə xala bəs anamla bacım yoxdur. Dedim Abdullah, Leyla ilə zabitə haradadır? Dedi, Leylanı Türkmənistana ərə vermişəm, qarpız gətirənlərə. Anası da onunla gedib. Dedim, neçə vaxtdır? Bir ildir. Bir ildə arvad gedə, necə yəni sən oturasan ki, arvaddan bir xəbər yoxdur. Dedim, mən gözləyirəm, siz də gözləyin. Dedim, sən çox gözləyə bilərsən, mən gözləməyəcəm. Getib polis şöbəsində izahat yazdım, verdim. 2002-ci ildə. Uşaq da izahat verdi dilindən. Mən də izahat verdim. Şöbədə mənə dedilər ki, gözlə sabahları, ayır deyilərik. Heç bir cavab olmadı. 18 ildir mən. Böyük balamı görmürəm, bala. Qardaşlar deyilir, İroğuz onun dərdinlə. Dada öldü, getdi. Onun dərdinlə. Gecə, gündüz hiyə ağlayıram, gözlərimdə da tutulur. Mənim balam hardadır? Mənim balamı verin mənə, itməyib, itkin döyürüm. Ancaq itkin kimi elədirlər, bala mənim balamı. Bala, hardasan, heç kimdən qorxma, bala. Gəl. Sənin neçə yaşın vardı oğlum onda? 8 yaş. Atan ananı Masallıdan ora apardıqdan sonra sizin yanınızda qalmırdı. Harada qalırdı? Rus qadının evində. Bir iki qadınla yaşayır. Zabitə və Rima. Rima Nijni Tagildəki rus qadını idi. Anan Leyladan öncə yoxa çıxmışdı, yoxsa Leyladan sonra? Birinci anamı aparmışdı. Birinci anan. Ananı hara apardı? Sizə nə dedi? Ananı hara aparmışam? Gör, gedirəm, maşını almaya gedirəm. Qardaşım Moskvadadır. Maşını al, veril. O bəyəndi, apardı, gətirmədi. 17 il keçib bu işin üstündən. Bu, böyük bir axtarışdır. Siz də bilirsiniz bunu. Siz zabitənin qardaşısınız. Bəli. 17 ildə axtarırsınız, tapa bilmirsiniz. Bəli. Tapmadınız. Xeyr. Abdullah ilə görüşdünüzmü? Görüşməmişim. Abdullahın qohum əqrabası var, qapısına getdinizmü? Abdullah ilə mən görüşmüşəm, qızın itkin xəbəri düşəndən sonra. Orada. Onda boynunu almırdı ki, onu mən öldürmüşəm. Ki, qızı ərə vermişəm. Türkmənistana. Ana da gedib ondan. Gözləyirəm, dedim, bir ildir. Amma mənim xəbərim həminki ayda olub. Həminki ayda da İvanovda atamı... Ondan bir neçə il sonra da qızın meydi meşədə tapılır. Bəli. Bizim və o meydi tanıyan da sən oldun oğlum. Bizim izahatın əsasında, məndən İlhamın izahatın İlham. Əsasında. İlham bu boyda uşaqdır. Bir dəqiqə. İlham, necə tanıdın ki, o sənin bacındır? Bu boynumdakı o qara mıncıq var. Ne vaxtıyım? Onu da tanımışım. Boynundakı qara mıncıqdan xatırladın. Necə, harada öldürmüşsün? Boğmuşdu onu mənim bildiyimi. Mən bilmirəm o həmin dəqiqə. Var ondan sonra internata verildi bunlar. O 9 yaşında sən böyük bir stres yaşadın bacını görərkən. Bəli, şəkilin görərkən. Meydin. Meydin, yəni şəhə meydin. Yeddi il əvvəl sirrinin üstü açılmasın deyə qızını öldürdü. Həyatının ən ağır günlərini Nijni Tagildə yaşayır. O xəstə deyil, mənim palatamda müalicə alır. Anaya veriləcək o dəhşətli xəbər. Bu yerlərdə bastırıb. Az sonra sən axtarıram da. İllər öncə Sidiqə xanım sən axtarama müraciət edib qızı Abiyeva Zabitə və nəvəsi Leylanı axtarırdı. Çox maraqlı həyat hekayəsi var Zabitənin. Zabitə illər öncə həyat yoldaşı Abdullah ilə birlikdə Nijni Tagilə gəlir. Nijni Tagilə gəldikdən sonra ailəsi ilə o qədər də yaxın münasibətləri olmur. Çünki həyat yoldaşı Abdullah onun ailəsi ilə əlaqələrinin
qurulmasına icazə vermir. İllər sonra birdən-birə müəmmalı şəkildə Zabitə xanım və onun qızı Leyla yoxa çıxır. Sonradan ata Abdullah etiraf edir ki, öz doğma qızı Leylanı özü qətlə yetiribdi. Bəs o zaman Zabitə hardadır? ...1999-cu ildə Abdullaya Azərbaycandan bir zəng gəlir. O zəng hər şeyi dəyişir. Abdullah Azərbaycana gedir, ailəsini də götürür, gəlir Nijni Tagilə, bu bina ki var əziz tamaşaçılar. Ailəsini gətirir bu binaya, uşaqları və həyat yoldaşı bu binada yaşayır. Abdullah isə nədənsə başqa yerdə yaşayır. Uşaqlar bir müddət burada yaşadıqdan sonra, bu binada yaşadıqdan sonra bir gün Abdullah gəlir evə və həyat yoldaşını da götürüb gedir. Uşaqlar bir müddət burada yaşadıqdan sonra, bu binada yaşadıqdan sonra bir gün Abdullah gəlir evə və həyat yoldaşını da götürüb gedir. Uşaqlara deyir ki, bas, ananı apardım qardaşımın yanına Moskvaya. Böyük qız Leyla bunu bilir ki, heç yerə aparmayıb, bir ana yoxdur, qaçır evdən. O öz maşını ilə, Abdullah öz maşını ilə Leylanı tapır, Tagilstroy rayonu var orada, Leylanı tapır, otuzdurur maşına, meşədə 9 metrə yolun trasının qırağında Leylanı boğur, öldürür, orada da saxlayır. Nərminlə İlxana deyir ki, bəs mən Leylanı apardım ananın yanına. Bir müddət keçəndən sonra, 2002-ci ildə Leylanın meydini tapılır meşədə. Bu oğlana göstərirlər, oğlan deyir ki, hə, bu bacı Leyladır, paltarından bilirin ki, budur. Leyla da indi də bastırılıb, bilinmir harada. Elxanı, Abdullahını tuturlar, ona 6 il iş verirlər. 2002-ci ildə məhkəmə iş kəsir, 2008-ci ildə bu azad olunu türmədən çıxır. İndi bildi ki, bəs onu axtarırlar bu işə görə, qaçıb təqildən bilinmir haradadır. İndi bildi ki, bəs onu axtarırlar bu işə görə, qaçıb təqildən bilinmir haradadır. Ola bilsin qardaşının yanına, qardaşı onu Moskvada yaşayır. Elə qardaşı kömək eləmişdi ki, onu türmədən elə çıxmayı. Siz də hüquq mühafizə orqanlarında işləyirsiniz. Bəli. Adam öldürməyə görə 6 il həbs verilməsi burada nə qədər, nə dərəcədə doğru? 10 ildən yuxarıdır. 10 ildən yuxarıdır. Yaxşı, bəs niyə görə Leylanın ölümündə birbaşa əli olan, Leylanı öldürən ataya 10 il yox, 6 il iş verir? Mənim bildiyimə görə ki, bu qardaşın köməyi olub ki, ona belə az iş veriblər. Amma zabitənin ölümü, zabitəni də öldürməsi ilə bağlı həmən o məhkəmə sənədlərində nəsə var idi, nəsə yazılmışdı? Orada zabitənin anası ilə atası məhkəmədə burada olublar. Məhkəmə olanda, orada ana deyib ki, bəs qızımı da Abdullah öldürüb. Amma nəyin səbəbi nəsə bu iş qaldırılmıyıb. Yaxşı, Leylanı niyə öldürüb? Orada deyib ki, öldürmüşəm, amma burada Konstitusiyanın, Rusiyanın 51-ci maddəsində deyir ki, hər adam özünə qarşı izahat verə bilməz. Buna görə izahat verməyib, deyib ki, heç nədir, məhkəmədə də heç nədir. Amma bəzi uşaqların yanında çox demək istəmir də bunu, deyib ki, bəs bu işlərə görə qızı da arvadı da öldürmüşəm. Çox maraqlıdır ki, bəs digər uşaqları niyə o atanı bağışlayır? Bu oğlan hər şeyi yaxşı bilir. İndiki Azərbaycanda olan oğlan, yəni Zabitənin oğlu. Oğlu hər şeyi yaxşı bilir. Nəyin səbəbi nəsə demir. Nijni Tagildə zabitənin həyatı ilə bağlı, zabitənin başına gətirilənlərlə bağlı bir araşdırmaya başlayarkən biz Abdullahın yerini müəyyən etdik. Və Abdullah tapıldıqdan sonra qaçdı. Bugün artıq onunla bağlı bizim araşdırmalarımız gedir. Ancaq onu deyim ki, Nijni Tagildə zabitənin həyatı ilə bağlı, yoxa çıxması ilə bağlı araşdırmalar apararkən bir çox məlumatlar aldıq və demək olar ki, böyük əksəriyyətin və adının çəkilməsini istəməyən anonimliyi də biz söz veririk, hər zaman qoruyuruq. Bir çox insanlar Abdullanın zabitəni qızı Leyladan öncə
öldürməsini özü öz dili ilə etiraf etməsi oldu. Qızı Leyla bu hadisəni öyrənir, anası Zabitə xanımın atası tərəfindən qətlə yetirildiyini bildikdən sonra Abdullah qızı Leylanı da qətlə yetirir və bundan sonra bu sirrin üstü açılır və Abdullah 6 il iş alır, həbsxanaya düşür. Abdullah Zabitəni kimsəsizlər qəbirstanlığında bastırır, amma bir qəbir daşı belə zabitəyə qoymur. Çünki o istəmirdi ki, zabitənin öldürüldüyünü kimsə bilsin. Ona görə də tamaşaçılar, mən bax burada gəzirəm, amma qorxa-qorxa gəzirəm. Bəlkə də bu məzarlıqda, bax mənim gəzdiyim bu yerlər ki var, bilmirəm, bəlkə də elə bu yerlərdə bastırıbdı zabitəni. Bəlkə də bu qarın altında bəlli olmayan, heç bir qəbir daşı belə olmayan bu yerdə bəlkə də zabitə bastırılıbdı. Ona görə də ürəyimsizdir.